Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfirliyi bir qrup radikal dini dəstənin hücumuna məruz qalıb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Səfirliyin binasına daxil olaraq vandalizm aktı törədən qrup üzvləri binanın eyvanında dini bayraqlar qaldıraraq radikal dini şüarlar səsləndiriblər. Yerli polisin müdaxiləsindən sonra qrup üzvləri binadan çıxarılıb və saxlanılıblar. Hadisə nəticəsində səfirliyin əməkdaşları xəsarət almayıb. Hadisə yerli hüquq mühafizə qurumları tərəfindən araşdırılır və araşdırmanın nəticələri ilə bağlı əlavə olaraq məlumat təqdim ediləcək. Viyana Konvensiyasına uyğun olaraq diplomatların və diplomatik binaların təhlükəsizliyinin təmin edilməsi ilə bağlı xəbərdarlıq tərəfimizdən diplomatik kanallar vasitəsilə Böyük Britaniya qurumlarının diqqətinə çatdırılıb. Qeyd edək ki, Azərbaycan səfirliyinə hücum zamanı istifadə olunan bayraqlar Küveytdən olan şəxslərin yaratdığı Şiə təşkilatı, Mehdi Qulluqçular Birliyinə məxsusdur. Onu da bildirək ki, dini radikal qrupun üzvləri London polis tərəfindən saxlanılıb.